Lider televiziyasının xəbərlər xidməti efirdə işini davam etdirir. Hər vaxtınız xeyir. Bugün Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları əməliyyat zamanı dahi bəstəkar Üzeyir Hacıbəyevin itmiş sayılan əsərlərinin əlyazmalarını və bəstəkara məxsus digər sənədləri aşkar ediblər. Bu, Azərbaycan mədəniyyətinin tədqiqatı sayəsində əldə edilmiş ən unikal tapıntıdır. Hadisə ilə bağlı Rüfət Ramazanoğlu Xəlilov saxlanılıb, araşdırma aparılır. Musiqi sənətinə böyük itki üz verdi. Bu il noyabr ayının 23-cü gecəsi ağır xəstəlikdən sonra Sesəri Ali Sovetinin deputatı, Azərbaycan Elmlər Akademiyasının həqiqi üzvü, Sesəri xalq artisti, iki dəfə Stalin mükafatı laureatı, Azərbaycan opera sənətinin banisi Üzeyir Hacıbəyov vəfat etdi. Azərbaycan xalqı Üzeyir Hacıbəyovun simasında bütün şuurlu həyatını musiqi mədəniyyətimizin yaradılmasına və inkişaf etməsinə həsr etmiş həqiqi Sovet Akademiyasının binasına doğru minlərlə Bakılı axşam gəlirdi. Onlar buraya böyük xalq bəstəkarı ilə son dəfə olaraq vidalaşmağa gəlirlər. Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Vəli Axundova və Nazirlər Sovetinin sədri Ənvər Əlixanova bir məktub ünvanlandı. Sənədlərin və əlyazmaların toplanması ilə məşğul olan muzeyin mümkün qədər tez bir zamanda yaradılmasına böyük ehtiyac var. Bu, artıq həyatdan köçmüş bir insan üçün yox, həyatını həsr etdiyi xalq üçün, onun inkişafı və gələcəyi üçün zəruridir. Mən Üzeyir Hacıbəyovun ev muzeyinin açılması məsələsinin nəhayət ki, həll olunmasını xahiş edirəm. Məktubu bəstəkarın həyat yoldaşı Məlikə Hacıbəyova xəstəxanadan yazmışdı. Ağır xəstəliklə mübarizə aparan Məlikə xanım son dəfə cəhd göstərərək Üzeyir Hacıbəyovun ev muzeyinin açılmasını rica edirdi. Ölümündən 3 ay sonra, 1949-cu il fevralın 19-unda Azərbaycan SSR Nazirlər Soveti Üzeyir Hacıbəyovun ev muzeylərinin Şuşada və Bakıda açılması barədə qərar verdi. Şuşada ev muzeyi açılmışdı. Qarabağın işğalından sonra həmin muzeydən bizə qalan bu maket oldu. Bakıda isə ev muzeyin açılması 17 il idi ki, ləngiyirdi. Bəstəkarın 80 illiyi ilə bağlı 1965-ci ildə hökumətin daha bir qərarı çıxsa da, muzey açılmadı. Bu qərar Məlikə Hacıbəyovanın israrlı məktubundan 9 il sonra həyata keçdi. 1975-ci ildə Üzeyir Hacıbəyovun ev muzeyi təntənəli şəkildə açıldı. Bu, Azərbaycanın o vaxt rəhbəri olmuş Heydər Əliyevin dövründə baş verdi. Amma Məlikə Hacıbəyova bu hadisəni sağlığında görə bilmədi. O, artıq həyatdan köçmüşdü. Vəsiyyətnaməsində yazmışdı ki, Üzeyirdən qalmış bütün materialları və əşyaları nə vaxtsa açılacaq ev muzeyinə verir və təşkilati işlərin aparılmasını Xəlilov Ramazan Həmzatoviçə tapşırır. Beləliklə, muzey açıldı. Muzeyə direktor Məlikə xanımın vəsiyyətnamədə adını çəkdiyi Ramazan Xəlilov təyin olundu.
Üzeyir Hacıbəyov Məlikə xanımla 1912-ci ildə Tiflisdə evlənmişdi. Məlikə xanım milliyyətcə tatar qızı idi və Üzeyir Hacıbəyovun sənət dostu, aktyor, əsl soyadı Tanrıqulov olan Əli Tiriqulovun bacısı idi. Ramazan Xəlilov xatırlayırdı ki, onların evi Qroznada, Belyakov küçəsində Müslüm Ağamayevin evi ilə üzbəüz idi və onun iki xalası sonralar Müslüm Ağamayev və Üzeyir Hacıbəyova ərə getmişdilər. Üzeyir Hacıbəyovla Məlikə xanımın evliliyi 36 il sürmüşdü. Onların övladları olmamışdı. Amma Üzeyir bəyin böyük bacısının övladları Hacıbəyovlara bu yoxluğun kədərini dərindən hiss etməyə qoymamışlar. Xüsusən də Cəmal. O, həm də bəstəkarın işlərində yaxın köməkçisi idi. 1946-cı ildən isə ailənin digər üzvü Ramazan Xəlilov Cəmalı əvəz etdi. Muzey açılarkən Üzeyir Hacıbəyovun bacısı nəvəsi Zivər İbrahimova 111 adlı əşyanı muzeyə təhvil verdi. Muzey açılandan sonra da Ramazan Xəlilov Zivər xanımın yanına gəlib gedirdi. Ondan sənədlər, notlar alıb aparırdı. Biz televiziya vasitəsilə eşitdik ki, bəs Üzeyir bəyin külli miqdarda əl yazmaları əşkara çıxıb və şəxsi adamın qarajında tapılıb. Bu bizə çox təsir elədi. Çünki biz ondan qabaq eşitmişdik ki, onun çox əşyaları itib, batıb, onu heç cürə tapmaq mümkün deyil. Və düşündük ki, əlbət bu tapılmış əl yazmalarda onun itirilmiş partituralar, məktublaşmaları, sonra deputat vaxtı olan fəaliyyəti, ümumiyyətlə onun bütün yaradıcılıq fəaliyyəti orada öz əksini tapa bilər. Milli Təhlükəsizlik Nazirliyinə məlumat daxil edilmişdi. O barədə ki, Xəlilov Rüfətin evində xeyli miqdarda odlu silah, döyüş sursatı vardır. Bu məlumatı yoxlamaq məqsədi ilə Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları onun mənzilinə baxış keçirmişlər və baxış zamanı döyüş sursatı da, odlu silah da, bundan əlavə narkotik vasitə də aşkar edilmişdi və əvvəl sizə dediyim müəyyən sənədlər. Yəni, Üzeyir Hacıbəyovun yaradıcılığına aid olan sənədlər. Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları sualla müraciət etmişdilər ki, bu sənədlər nədir? O bildirmişdir ki, onun atası Ramazan Xəlilovdan qalmış arxiv sənədləridir. Hətta onda da bildirməmişdir ki, bu sənədlər dahi bəstəkar Üzeyir Hacıbəyovun aiddir. Bizə göstərəndə ki, biz hansı əl yazmaları ekspert kimi gözümüzdən keçirtməliyik, təyin eləməliyik bunun qiymətli olması, olmaması, biz dəhşətə gəldik. Çünki bu əşyalar küllü miqdarda idi. Onu adam gərək gözü ilə görəydi ki, karobkalara yığılmış və patoloka qədər. Evin bir böyük küncündə yığılmışdı. Məsələn, belə sənəd götürək ki, Üzeyir bəyin tədris jurnalı. Demə, Üzeyir bəyin əli ilə yazılan tələbələrin familiyaları, onların qiymətləri, onların ev tapşırıqları. Əlbəttə o jurnal Üzeyir bəyinlə doldurub, demək, Üzeyir bəyə məxsusdur. Üzeyir bəy özü o tələbələrin dərs keçib. Jurnalın içində biz görürdük bizim məşhur dünyaları dəyişmiş Səid Rüstamov, Şəfqə Axundova, sonra çox indi onların familiyası bizim üçün məşhur bir insanların familiyasıdır. Üzeyir Hacıbəyovun çox incə, zərif not yazmaq xüsusiyyəti var idi. Ümumiyyətlə onun yazıları, əl yazıları çox incə xətti vardı. Eləcə də onun not yazısında o incəlik hiss olunur. Seçmək olurdu. Leyli Məcnunun partiturası. O nüsxə onu tapdıq. Bir neçə səhifədən sonra Nicat Cəmiyyətinin, Nicat Cəmiyyəti bu operanın sifarişçisi olub.
onların möhürü ilə ilk partitura orada tapıldı. Nicat Cəmiyyəti 20-ci əsrin əvvəllərində Bakıda neft sənayeçilərinin yaratdıqları maarifçi cəmiyyət idi. Ona neft milyonçusu İsa Hacinski rəhbərliyə edirdi. Azərbaycan müəllimlərinin 1-ci və 2-ci qurultaylarını bu cəmiyyət çağırmışdı. Öz dövrü üçün böyük müsbət hadisə kimi qiymətləndirilən kitab nəşirləri də Nicat Cəmiyyətinin adı ilə bağlıdır. Leyli Məcnun 6 pərdəli opera idi. Böyük, necə deyərlər, əsərdir. Burada xor var, burada salistlər var, burada qoşun var. Təkcə aşıqlərdən deyil, orada Novfəl var, öz qoşunların, onların geyimi başqadır. Ərəb şeyxləri var, onların geyimi başqadır. Qadınlar var, qızlar var, qızlar xoru, onların geyimi başqadır. Yəni burada çox libaslar olmalı idi, dekorasiya qurulmalı idi filan. Üzeyir Hacıbəyov isə birinci dəfə müraciət etdiyi üçün bunun şübhəsiz bütün bunların hamısını əldə etmək imkanından məhrum idi. Ona görə Nicat Cəmiyyətinə müraciət edərkən Nicat Cəmiyyəti bu işdə artıq təcrübəli bir cəmiyyət idi. Üzeyir Hacıbəyov əsəri həcmində yazılan Azərbaycan xalq musiqisinin əsası 12-ci ildə. Biz də bilmirdik məsələn ki, Üzeyir bəyin 15-ci ildə çap olunmuş afişalar İpək parçasında çap olunmuşdu. Mən birinci dəfə ümumiyyətlə o İpək parçasında o çap olunan afişanı görmüşdüm. Onu heç kim ümumiyyətlə bilmirdi ki, belə şey olub. Şahbaz və Xurşud Banu operasının heç bir şeyi yox idi ortalığında. Halbuki məlum arxiv ortalığa çıxanda orada biz onun partiturasının iki variantını gördük. Bu artıq, necə deyərlər, müəyyən bir işdir. Artıq göz qabağında nəsə var, ona istinad etmək olar. Məsələ ondadır ki, onlara qiymət verilməli idi ki, onların xüsusi tarixi dəyəri var ya yoxdur. Bax, mürəkkəblik onda idi. Çünki orada çox sənətlər var idi. Külli miqdarda sənətlər var idi. Onların içində ayırmaq lazım idi ki, bu sənətlərin hansı xüsusi tarixi dəyəri var. Rüfət Xəlilovun istintaqa verdiyi ifadə bu sözlərdən ibarət oldu. Onun atası Xəlilov Ramazan Həmzətoviç, Üzeyir Hacıbəyovun yaxın qohumu, şəxsi dostu, köməkçisi və yaradıcılığının böyük istəkləyicisi idi. 1975-ci ildə Üzeyir Hacıbəyovun ev muzeyi açılmışdı və atası həmin muzeyə direktor təyin olunmuşdu. Atası vəfatından əvvəl vəsiyyət etmişdi ki, ondan sonra onun işlərini Rüfət və bacısı davam etdirib sona çatdırsınlar. Bacısı vəfat edəndən sonra bütün arxiv işlərinin aparılması onun üzərinə düşmüşdü. Bundan sonra atasından qalan arxivi evinə gətirmişdi. Üzeyir bəyə məxsus əşyalardan və sənədlərdən heç kimə verməmişdi. Tərtib olunmuş bir nömrəli aktda deyilirdi ki, Hacıbəyovun ev muzeyinin daxili komissiyası 2 ilə yaxın müddətdə apardığı inventarizasiya nəticəsində müəyyən etmişdi ki, ev muzeyin fondunda rəsmi siyahıya uyğun olaraq 5469 ədəd əşya var. Amma bunlardan 40 əşya fondda yoxdur. Komissiya bilirdi ki, çatışmayan əşyalar Ramazan Xəlilovun arxivindədir. Əşyaları nə Ramazan Xəlilov, nə də onun oğlu Rüfət Xəlilov dəfələrlə olunmuş müraciətlərə baxmayaraq qaytarmamışdılar. Bu barədə hüquq mühafizə orqanlarına da heç bir məlumat verilməmişdi. Çünki komissiya hadisəni oğurluq hesab etməmişdi. Hələ o ev muzeyi müdiri Ramazan Xəlilov orada işləyərkən tez-tez oradan çox həyəcanlı şeylər gəlirdi bizə. İnformasiya gəlirdi ki, çox şeylər itir oradan. Bax, o şəxsən mən onu xatırlayıram. Həmin əşyaların taleyi ilə sonralar maraqlanırdınız? Əlbəttə maraqlanırdıq. Biz muzeyə də gedirdik, baxırdıq da. İlk illərdə hər şey çox yaxşı görünürdü. Çünki əşyalar doğrudan da yaxşı saxlanılırdı. Mən özüm də artıq işləyirdim. Mənim tələbələrim vardı. Biz tələbələrlə mədəni maarif işləri aparırdıq. Tibb məktəbində dərs deyirdim. Elə indi də dərs deyirəm orada.
Deməli, bu tələbələri biz ora aparanda, mən apardığım dövrdə çox yaxşı qarşılamışdı bizi, bütün əşyaları nümayiş etdirmişdi. Mən onda yeni-yeni idi, hardasa 80-81-ci illər bu söhbət təsadüf edir. Və biz razı idik, o dövrdə çox razı idik. Biz ekskursiyanı qutaranda muzeyin işçiləri yaxınlaşdılar mənə və dedilər ki, siz o təsiratlarınızı qırmızı kitab deyilən bir kitabları var idi, deməli qonaq kitabı. Bu kitaba təsiratlarınızı yazın. Mən də orada yazdım ki, mən minnətdarlıq bildirirəm bütün muzey işçilərinə ki, bizim ailəmiz tərəfindən, şəxsən mənim xalam Zivər İbrahimova tərəfindən qorunub saxlanılan əşyalar belə səliqəli şəkildə, belə deməli çox yaxşı ekspozisiya formasında saxlanılır və nümayiş etdirilir, qədri bilinir və s. Və sağollaşıb gedəndə, yəni mən bayaq dediyim kimi Ramazan dayını biz elə onu da belə də adlandırırdıq, Ramazan dayı adlandırırdıq. Getdim ondan sağollaşmağa kabinetinə. O mənə dedi, baxdın, xoşuma gəldi. Dedim, hə, çox gözəldir, çox sağ olun. Və qızları çağırdı ki, qızlar gəlin, o qırmızı kitabı gətirin. Yasın Gülə, mən evdə Gülə çağırırdılar. Deməli, Gülə adlandı, yazsın öz təsiratlarını. Onlar da dedilər ki, o artıq yazıb. Dedi, gətirin görək, nə yazıb. Oxudu, bax, onda ilk dəfə mən Ramazanın qeyri-adekvat reaksiyasını gördüm. Onun qəzəbini gördüm. Mən gördüm ki, onun mən yazdığım onun ürəyincə olmadı. Xoşuna gəlmədi. Oxudu və sonra öz işçilərinə irad tutdu ki, bu nə deməkdir bu, siz məndən icazəsiz niyə qırmızı kitabı verirsiniz yazığa? Bu qırmızı kitab gərək etməli, bu rəy mənim yanımda gərək yazılaydı. Muzeylər, bilirsiniz ki, muzeylərə rəhbərliyə edən Mədəniyyət Nazirliyidir. Müəyyən Mədəniyyət Nazirliyi müəyyən qurumlardır və demək olar ki, onun evinin içində baş verib bu hadisələr. Və hesab edin ki, öz evin içində nə baş verib, onu bilməyib. Mədəniyyət Nazirliyi, mən hesab edirəm ki, burada onun məhsuliyyəti qalanlarından daha çox. Uzun illər mən Rüfətə neçə dəfə müraciət etmişəm. Rüfət deyirdi ki, çamadanlarla, sandıqlarla, karubkalarla, çamadanla, deməli çamadanın içərisində saxlanılırdı. Birinci çamadandır sənədlər, onun dediyinə görə. Gərək oturam, gərək onları seçəm, gərək aid eləyəm. Mən dedim, Rüfət, gəl eləyək də. Bir neçə əşyə itmişdi biz verdiyimiz əşyalardan. Anam şəkillər vermişdi, bəzi şeyləri vermişdi, onlar üzə çıxmamışdı. Mən də Rüfətə deyirdim ki, Rüfət, gəl bir axtaraq da, gəl açaq o çamadanları, baxaq görək nə var, nə yox. Deyirdi mənə, Gülə, bilirsən, mənə belə çətindir, mən belə duyğulanıram, belə çox belə pis hala düşürəm. Ağlamaq boğur məni, mən o əşyaları görəndə nənəm yadıma düşür, atam yadıma düşür, mənə çox pis təsir eləyir, mən çox özümü pis hiss eləyirəm. Bir təhər özümü toplayıb bir gün mən bu işlə məşğul olmağa başlayacam. Mən də hətta ona öz köməyimi təklif elədim ki, Rüfət, əgər sən özünü belə çox pis hiss eləyirsənsə, mən hesab edirəm ki, biz indi bir tarixi sənədlərə kimi, sənəd olduğu kimi bunlara münasibət bəsləməliyik və istəyirsən mən sənə kömək eləyim. Gəl səninlə birlikdə baxaq və nə lazımdır ayırt eləyək. Dedi, yox, mən nə bilim, o işim var, bu işim var, bu da atası kimi vaxtı uzadırdı. Məlikə Hacıbəyova vəfatından bir az əvvəl Üzeyir Hacıbəyovun bacısı nəvəsi Zivər xanıma demişdi ki, çox nahaq yerə Üzeyir bəyin arxivinin muzeyə təhvil verilməsini Ramazan Xəlilova vəsiyyət etmişdir. Məlikə xanımın xəstəlik evrində Ramazan Xəlilov və onun başçısı Tamara özlərini belə qeyri-adekvat qohum kimi aparmadıqlarına görə, bacı uşaqları kimi aparmadıqlarına görə, yəqin ki, Məlikə xanım nəsə hiss etmişdi. Çox soyuq özlərini aparırdılar, onun yatağına yaxın durmurdular, deməli, ona qulluq etməkdən O illərdə onun həyat yoldaşı sağ idi, o izləmə faktlarını biz şahidi olduq. Misal üçün, onun qəbrini yığışdıran bir qadın, əlbəttə ki, savadsız bir qadın idi, savadlı kağız yazmırdı. Yazırdı ki, mən yığışdırdım, mən xahiş edirəm pulumu ödəyəsiz.
Məlikə xanıma, Üzeyir bəyin həyat yoldaşına. Məlikə xanım da ona yenə də kağız yazırdı ki, hə, pulu gəlib götürə bilərsən və məktublaşma qəbrinin üstündə olurdu. O, qadın qəbrinin üstünə qoyurdu. Məlikə xanım qəbri ziyarət eləyəndə görürdü ki, məktub var o yığışdıran qadından. O da ona, misal üçün, deyirdi ki, filan vaxt gəlib o pulu götürə bilərsən. Onları da saxlamışdılar. Üzeyir Hacıbəyovun tanışlarından biri xatırlayırdı ki, Üzeyir bəy Ramazan Xəlilova inanmadığını bir dəfə özü də dilinə gətirmişdi. Böyük bəstəkar nəsə hiss etmişdi. Onun ürəyindəkilərdən Mələkə xanımın xəbəri vardı. Bu suallara cavab vermək çox çətindir. Çünki söylədiklərimiz təsdiqlənməmiş ehtimallardır. Amma ehtimallar da hadisələrdən doğur. Ramazan Xəlilovun da həyatında çox hadisə baş vermişdi. Amma onlardan biri haqqında çox az adamın məlumatı vardı. 1920-ci ilin yayında Bakıda Beşlər Şurası adlanan bir təşkilat həbs edildi. Türk zabitlərindən təşkil olunmuş bu təşkilat əksinqilabi fəaliyyətdə təqsirləndirilirdi. Beşlər Şurasının məqsədi Sovet hökumətinə qarşı silahlı üsyan hazırlamaq olmuşdu. Təşkilatın üzvləri arasında Ramazan Xəlilov da vardı. Onun vəzifəsi təbliğat aparmaq, tanışlıqlar yaratmaq və varlılardan əsgər hissələrinin təşkili üçün pul yığmaq idi. Xəlilovun həbsindən 4 gün sonra dayısı Hənəfi Tiribulov onu zaminə götürdü. Siyasi idarə isə öz növbəsində, 1954-cü ildə isə SSRİ Dövlət Təhlükəsizlik Komitəsinin əmri ilə Ramazan Həmzəoğlu Xəlilov operativ məlumat qeydiyyatından çıxarıldı. Çox-çox sonralar Xəlilov həmin hadisənin interpretasiyasını dəyişdi. Güya onu eyni adlı başqa bir Xəlilov Ramazan Həmzəoğlu ilə səhv salaraq tutublarmış. ...1990-cı illərdə mətbuatda birdən-birə Üzeyir Hacıbəyovun mənşəyi barədə məqalələr peyda olmağa başladı. Dağıstanska Pravda qəzeti 1994-cü il yanvar tarixli nömrəsində Üzeyir Hacıbəyovun milliyyətcə avar və xunzaqlı Molla Maqamedin nəvəsi olmasını yazdı. Müəllif bildirirdi ki, bu məlumatı ona Bakıdan etibarlı mənbə Xunzaq Cəmiyyəti vasitəsilə verib. Rəsmi sənədlə dövlət qeydiyyatında adı olmayan, deməli, gizli fəaliyyət göstərən Xunzaq cəmiyyətinin məqsədi nə idi? Bundan sonra Azərbaycan mətbuatı Ramazan Xəlilovdan izahat tələb etdi. Heç nəyi boynuna almayan Xəlilov nəhayət bir gün etiraf etdi ki, bu kampaniyanın arxasında dayanan o özüdür. Bu dəfə məsələyə tarixçilər qarışdılar. Leninqrad Dövlət Tarix Arxivində saxlanılan sənəddə deyilir ki, 1913-cü ildə Peterburq Konservatoriyasının rəhbərliyi Üzeyir Hacıbəyovun siyasi etibarlılığını yoxlamaq üçün soy kökünü təsdiqləyən sənəd tələb etmişdi. Zaqafqaziya Müsəlmanları Ruhani İdarəsinin 1896-cı ildə verdiyi doğum haqqında şəhadətnamə Azərbaycandan Peterburqa göndərilən mötəbər sənəd sayılmışdı. Həmin sənəddə Üzeyir Hacıbəyovun Qarabağ əsilzadələrindən olduğu göstərilmişdi. Bizi həmişə qəzəbləndirib bu fakt, həmişə biz buna qarşı çıxmışıq. Amma iş orasındadır ki, rəsmi, yəni bəlkə də bizim təqsirimiz bunda var, biz rəsmi qəzetlərdə çıxış edib ya da televiziyada çıxış edib bu haqda daşmamışıq. Sözün düzü, bura 2001-ci ildə ilk dünya azərbaycanlılarının qurultayına, Ümumilli Lizrin dəvəti ilə, Heydər Əliyevin dəvəti ilə bura gələn Ceyhun Hacıbəyovun nəvəsi, Üzeyir bəyin qardaş nəvəsi. O, qazetdə çıxış elədi, o dedi ki, mən çox pis münasibət bəsləyirəm, Ramazan Xəlilov kimdir ki, elə qazetdə də belə yazılıb ki, o kimdir ki, bizim ailəmizə, bizim ailəmizin milliyyətindən danışsın, bizim ailəmizi ləzgi millətinə, nə biləm, Kalmıq millətinə, Avar millətinə aid etsin. Biz azərbaycanlıyıq, bizim kökümüz azərbaycanlıdır və mənim subutum da var, sənədlərim də var. O sənədləri də Ramiz Abutalıbov, elə Jean Kliman'ın, onu fransızca Jean Kliman adlandırırlar, amma adı Ceyhundur, Çinində gətirib Fransadan bura. Mən bütün sənədləri təhvil vermişəm, mərkəzi arxivdə bu sənədlər var və biz köklü azərbaycanlıyıq
və mən fəxr edirəm ki, mən Azərbaycanlıyam, mən Şuşalıyam. Rüfətin işləri düz gətirmirdi. O heç yerdə işləmirdi, çoxlu problemləri vardı və yaşadığı mənzili girov qoymuşdu. Bir gün sonra bildirildi ki, verilmiş vaxt bitdiyindən bank krediti bağlamaq üçün Rüfətin evini satmalıdır. Buna görə də Rüfət tezliklə yaşadığı mənzildən çıxmalıdır. O, tanışlarından birinin qarajını müvəqqəti istifadəyə götürərək arxiv sənədlərini orada yerləşdirdi və onları satmaq üçün fəaliyyətə başladı. Üzeyir Hacıbəyovun və onun həyat yoldaşının məktublarının hər birini 50-70, onların ksera surətlərini 20, bütövlükdə arxivi isə 150 min Amerika Birləşmiş Ştatları dollarına satmaq istəyirdi. Rüfət bu qiyməti özü təyin etmişdi. O, tanışlarının köməyi ilə Azərbaycan-İsrail cəmiyyətinə, hətta ölkəmizin UNESCO-dakı nümayəndəsi Ramiz Abutalıbova da müraciət etmişdi. Amma bu insanın rədd cavabı çox kəskin olmuşdu. Beləliklə, müştəri axtarışı bir nəticə vermədiyindən Rüfət onları nəşriyyatlara təklif etməyə başladı. Amma bu iş də alınmadı. Çünki Rüfətin tələb etdiyi qonorarın miqdarı çox böyük idi. Tanışlarının arxiv barədəki suallarına Rüfətin cavabı çox qısa olurdu. Arxiv atamdan qalıb. Bütün bu qiymətli not əlyazmaların, partituraların, klavirlərin hamısının üstündə kitabxana möhürləri vardı, əksəriyyətin. Deməli, bu sadəcə miras deyil. Bu, belə deyək də, kitabxanadan götürülüb. Xəlilov Rüfətində bütün dəlilləri yoxlanılıb. Onun məsuliyyətini ağırlaşdıran, yüngülləşdirən hallar hamısı yoxlanılıb. Və elə bir məqam olmayıb ki, o İstintaq zamanı istintaqın səlahiyyətinə aid olduğu halda yoxlanılmasın, elə bir şey olmuyor. Bütün məsələlərə yoxlanılıb və onun hərəkətlərinə hüquqi qiymət verilib. Azərbaycanda daha 20-ci illərdən musiqi nəşriyyatı olmuşdu. Və Üzeyir Hacıbəyovun o zaman Müslim Ağamayev və qardaşı Zülfiqar Hacıbəyovla birgə tərtib etdikləri Azərbaycan el nəğmələri məcmuəsi var idi, çap olunmuşdu. Üzeyir Hacıbəyovun Leyli Mecnun, Əsli Kərəm və yaxud Şah Abbas və Xurşud Banu operasından bəzi nümunələr çap olunmuşdu, ayrı halında, mahnı halında. Amma hansısa bir əsərin tam, deyək ki, bir operanın və yaxud bir operettanın tam nəşr olunması Üzeyir bəyin sağlığında demək olar ki, olmamışdı. Ancaq 48-ci ildə Arşın Malalan operettası yüksək səviyyədə, gözəl səviyyədə klavir halında, yəni partiturası yox, klavir halında nəşr olunmuşdu. Bəlkə də onun əsərlərinin nəşri ilə məşğul olmağa fiziki imkanı olmamışdı. Amma 34-cü ildə Azərbaycanda Bəstəkarlar İttifaqı yarandı Üzeyir Hacıbəyovun iştirakı ilə. Daha sonra Musiqi Fondu Azərbaycanda yarandı. Yenə deyirəm, nəşriyyat var idi. Və digər musiqiçilər, Üzeyir bəyə yaxın insanlar təşəbbüs göstərərək bunu ilə məşğul ola bilərdilər. 1965-ci ildə Üzeyir Hacıbəyovun anadan olmasının 80 illiyi, 1985-ci ildə isə 100 illik yubileyi ilə bağlı Azərbaycan Respublikasının Nazirlər Soveti qərarlar vermişdi. Həmin qərarlar bəstəkarın əsərlərinin külliyyatının nəşri barədə olsa da, bu qərarlar kağız üzərində qaldı. Leyli Məcnun və Koroğlu. İki əsər bugün tam halda çap olunub, yəni partitura halında və klavir halında. Və Arşın Malalanın klaviri vardır. Vəssalam. Hamıya imkan çatırdı. Bir nəfərdən başqa. Şərqdə ilk operanın, ilk professional musiqinin,
ilk musiqi akademiyasının banisi, yalnız bizim olan muğamlarımızı ilk dəfə olaraq nota köçürən, xalq musiqimizin əsaslarını yazan və həyatı boyu onu yad ünsürlərdən və müdaxilələrdən qoruyan, milli televiziya və radiolarımızın hər səhər oxutduqları Azərbaycan himninin ilk müəllifi və sözün əsl mənasında ictimai xadim, böyük hərflərlə yazılmağa layiq olan vətəndaş Üzeyir Hacıbəyovdan başqa. Mənim bu saat fikrim ki, Azərbaycan musiqisinin tərəqqisinə, bəlkə ümum sovet musiqisinin yeni bir yolla tərəqqi etməyinə xidmət edəcəkdir. Ondan əlavə, musiqişinatların nəzər diqqətini ona cəlb edirəm ki, bu əsərdə Azərbaycan musiqisinin təhlil və tədqiqindən əmələ gələn yeni teoremalar meydana gəlir. Ümid edirəm ki, musiqişinatlar o musiqinin, musiqi elminin və musiqi sənətinin yeni yollarla tərəqqi etməsi məsələsinə daha ciddi əhəmiyyət verəcəkdirlər. Rüfət Xəlilov 5 il həbs cəzası aldı. Məhkəmənin hökmü belə oldu. Proses vaxtı məhkəmə sədri Mahmud Nəbiyev, xalq yazıcısı Anar, xalq artisti Vasif Adıgözəlov və xalq rəssamı Fərhad Xəlilovun imzaları ilə məktub aldı. Tanınmış ziyalılar Ramazan Xəlilovun xidmətlərini nəzərə alaraq, oğlu Rüfətə qarşı mərhəmətli və humanist olmalarını xahiş edirdilər. Məni Üzeyir Hacıbəyova yaxınlaşdıran nə idi? İkicə kəlmə ilə cavab verirəm, ürəyin hökmü. Bundan münasib söz tapa bilmirəm. Bəli. Bu səmimi dostluq onun ömrünün son günlərinə dək bizi tərk eləmədi. Üzeyir bəy mənə çox inanırdı. Üzeyir bəyin ensiklopediyası buraxılırdı və Ramazan bütün bu işlərin hamısını bizdən gizli saxlayırdı. Məqalələr yazanda, hansısa bir publikasiya hazırlananda, kitab buraxılanda, biz postfaktum bilirdik bunların hamısını. Və ensiklopediyadan da elə eyni bir hadisə oldu. Bizim xəbərimiz yox idi ki, ensiklopediya hazırlanır. Sənədlər hələ yığılırdı, hələ deməli, elan olunmamışdı rəsmi şəkildə ki, bu ensiklopediya hazırlanır. Sənədlər yığılan devrində. Ramazandan sən demə Üzeyir bəyin o titulunu listi üçün şəkil istəmişdilər, Üzeyir bəyin şəklini istəmişdilər. Ramazandakı Üzeyir bəyin son illərdə o çox əziyyət çəkirdi, çox xəstə idi. Onun bir belə çox məyus formada olan şəkili çox belə pis görünürdü o şəkildə, xəstə vaxtında olan şəklini vermişdi titulunu listə. Və Nahat Aliyev rəhmətlik ensiklopediyanı hazırlayan şəxslərdən biri istəmirdi o şəkil vurmaq, onun üçün xoşuna gəlmirdi. Deyirdi ki, bu şəkil, yəni ensiklopediya üçün olan şəkildir. Ramazan da demişdi ki, başqa şəkil yoxdur, olduğu budur. Və bəzi məlumatlar Nahat Əliyevi maraqlandırırdı. Deyirdi ki, Üzeyir bəyin sağ qalan qohumlarından kim varsa öz rəylərini desinlər, təsiratlarını desinlər, bəzi faktları desinlər. Ramazan demişdi ki, onun sağ qalmış qohumları yoxdur. Heç bir qohumu yoxdur, qalmayıb. Və tamamilə təsadüfən məclislərin birində mənim anama bu söhbət gəlib çatmışdı. Anam o... Proses vaxtı mətbuatda çıxış tələb edən və özünü günahkar saymayan bir adamın birdən-birə geri çəkilməsinə inanmağa məcbur olduq. Rüfətə ünvanladığımız çox suallar cavabsız qaldı. Hesab edirəm ki, əlbəttə bu sənədləri, tutalım, Ramazan Xəlilov dövlətə təhvil verməsədi, Rüfət Xəlil verməli idi. Çünki öz evində onu saxlamamalı idi. Üzeyir bəy və onun musiqisi mənim fikrimdə o tam zirvələrə duran bir musiqidir. Yəni, bilirsiniz, yəni onun əsərləri də, onun hər bir əl yazması da mən hesab edirəm ki, o müqəddəs sayılmalı, müqəddəsdir. Və o əsərlərlə elə rəftar etmək, onca insan özünə
Və cəmiyyətdə qarşı, o cəmiyyətdəki o yaşı xəyanətdir. Başqa bunun adı qoymaq mümkün deyil. Həyəcanlar arxada qalsa da, hadisələrə nöqtə qoymadıq. Çünki ev muzeyi ona məxsus irsin yolunu çoxdandır ki, gözləyirdi. O an emosional bir an olacaq. Əvvəli ona görə ki, Üzeyir bəyə məxsus olan sənət əsərləri, yəni Üzeyir Hacıbəyovun qələminin məhsulu olan əsərlər 100 illik, 100 ilə yaxın bir tarixi özündə əks etdirən əsərlər Üzeyir bəyin öz evinə qayıdacaq. Bu çox yəqin ki, kövrək bir anlar olacaq. Əlbəttə, mən istərdim bu prosesdə iştirak etməyə. Heç olmasa Üzeyirə biz nəsə elədik. İndi cüzi miqdarda da olsa mən elə hesab edirəm. Çünki onun bizə elədiyi misilsizdir. Amma biz onu cüzi miqdarda öz borcumuzu bir növ yerinə yetirdik. O materiallar ki, biz baxmışıq, 100 də olmasa, lap az bir 50 kandidat disertasiya mövzusu üçün materialdır. Çünki onlar işlənməlidir, orada dərindən örgənməlidir. Çünki biz, məsələn, elə sənədi var ki, vardı ki, biz o sənədləri 2-3 dəfə oxuyurduq. Amma hamısını oxumağa vaxt yoxdur. Məsələn, o kağızlardı ki, məktublardı, sonra Üzeyir bəyin, məsələn, Mələkə xanımla bir-birinə yazdığı kağızlar, məktublar. Onlar hamısı dərindən, bir neçə dəfə bunları oxumaq lazımdır ki, bunların məzmunu dərindən təhlil eləmək. Odur ki, o, mən səbirsizliklə gözləyirəm o vaxtı ki, bu materiallar muzeyə veriləcək, o ekspozisiya açılacaq. Bütün maraqlanan şəxslər onunla işləyə bilərlər, bilsinlər.